Herkese salam izleyiciler, ben Emin. Bugünkü videoda sizlere pelengiler hakkında məlumat vereceğim. Eğer videonu beğenseniz aşağıdan like edip kanalıma abone olmağı, eləcə də videonu diğer dostlarınızla paylaşıp şerh yazmağı unutmayın. Elə isə videomuza başlayaq. Pələng heyvanlar aləminin xordalar tipinin məməllər sinfinə aiddir. Yırtıcılar dəstəsinin pişiklər fəstəsinin panter cinsinə aid heyvan növüdür. Böyük pişiklər ailəsinin 400-dən biridir. Yırtıcı heyvandır və vəhşi təbiətdə rast gəlinən ən böyük, ən güclü pişik növüdür. Dünyada təbii mühitdə yaşayan pələnglərin 80%-i Hindistan yarımadasının payına düşür. Şimalda Sibir, cənubda Hindistan ilə Malak yarımadası arasındakı bölgələrdə yaşayırlar. Pələngləri 8 növə bölürlər ki, onlardan 3 növünün artıq nəsli kəsilmişdir. Bütün dünyada təbiətdə təxminən 7700 pələng yaşayır. Uzaq şərqdə dünyanın ən böyük pələngləri yaşayırlar. Yetkin erkeklerin çekisi 390 kilograma çatır. Çoxu pələng kamuflajlarının ideal uyğunlaşma təmin etdiyi və sürətli və yaxud da daha çevik ovları yaxalamalarının daha asan olduğu meşələrdə və otlaqlarda yaşayırlar. 100 il əvvələ qədər Hindistanda, Türkiyədə, Çində demək olar ki, bütün Asiya qitəsində yaşayan pələnglərə hazırda keçmiş ərazilərinin 93%-ində ümumiyyətlə rast gəlinmir. Böyük pişiklər arasında yalnız pələng və yaguar yaxşı üzgüçülərdir. Pələnglər tez-tez su hövzələri, göllərdə və çaylarda yunurlar. Pələnglər adətən maral, çöl donuzu və s. heyvanlarla qidalanırlar. Buna baxmayaraq, bəzən daha kiçik heyvanlar da onların ovu ola bilir. Pələnglərin ən qorxulu düşməni insandır. Eyni zamanda onların sümükləri və hətta demək olar ki, onların bütün bədən parçaları ənənəvi Çin tibbində ağrı kəsici kimi bir çox sahə üçün istifadə edilir. Qaçaq ovlanma və mühitlərin yox olması pələnglərin sayını böyük nisbətdə azaltdı. 20-ci əsrin əvvəlində dünyada 100 mindən çox pələng varkən 2016-cı ildə bu rəqəm 3890 olmuşdur. Bu heyvanların sayının bu qədər azalmasının əsas səbəbi onların təbii yaşam ərazilərinin məhv olması və ovlanmalarıdır. 2016-cı ildə son 100 ildə ilk dəfə olaraq pələng sayında artım baş vermişdir. Bütün pələng alt növləri təhlükə altındakı növlər siyasında iştirak etməkdədir. Pələng nə qədər gözəl, qüvvətli və cəld olsa da bir o qədər ehtiyatlı və qorxaqdır. O, öz şikarının üstünə 6-7 metr məsafədən və 3 metr hündürlüyündən atlana bilər. Güclü pəncəsi ilə böyük maralı və sığını öldürə bilir. Və izləyicilər, bir videonun daha sonuna gəldik. Ümid edirəm ki, bu video sayəsində sizlər pələnglər haqqında məlumat öyrənə bildiniz. Bir sonraki videoda görüşmək ümidi ilə. Hələlik.